İki aşağı ətrafdan, bir fəqərə sümüyündən və bir kəllədən ibarət heyvanın ağız quruluşu və dişləri onun yırtıcı olduğunu deməyə əsas verir. Analoji skeletlər ötən il Ağdam rayonunun da Cəbhəyan kəndlərində aşkarlanıb. Tərtər rayon Baytarlıq İdarəsinin rəisi Məhərrəm Əliyev deyir ki, olab gənclik illərindən baytarlıq sahəsində çalışır. Amma ilk dəfədir ki, bu cür heyvan skeletinə rast gəlir. Burada olunmuyor. Bu yəqin ki, erməni, o işğalçı erməni işğalçıları əraziləri zəbt edəndən sonra bunlar ancaq görsənilir sərhəd zonalarında, çaylaqlarda, xır olan yerlərdə bunun skeleti aşkar olunur tək-tək. Amma təsadüfən olunubdur bu indi. Yəni bu heyvanın konkret mənşəyi? Mənşəyi hələlik məlum deyil, amma dinozora oxşuyur, oxşarlığı var. Son illər işğal altında olan ərazilərdən təmas xəttinin yaşayış olan tərəfinə yırtıcı heyvanların axını artmaqdadır. Hətta at, çaqqal, canavar, tülkü və quduz sürüləri sakinlərə məxsus təsərrüfatlara evlərə soxulur. Bu qəribə canlıya isə ilk dəfədir rast gəldin deyən mütəxəssis, yalnız bu heyvanların skeletini işğal altında olan ərazilərdən axıb gələn çayların kənarında, vadilərdəki daşlıq yerlərdə təsadüf olunduğu haqda eşidib. Pərviz Səlimli, Teymur Zahidoğlu, Nuruş Səfərov, Kanal S, Xəbər.